Salam hər kəsə. Bu aralar biz MİQ testlərində, sertifikasiya tipli testlərdə bu ifadələrə çox tez-tez rast gəlirik. It's time, it's high time, it's about time. Bunlar nə deməkdir? Cümlədə yeri nədir? Gəlin baxaq. Mən bunları iki qrupa böldüm, iki düstura böldüm daha doğrusu. Gəlin baxaq. It's time for you. It's time. Üstəgəl to, üstəgəl verb. It's time for you. For sözünə xüsusilə diqqət edək. It's time, üstəgəlsin to, üstəgəlsin verb. Nə deməkdir bunlar? Bunlar artıq vaxtdır, zamanıdır kimi tərcümə olunur. Bu ifadələr heç bir qınaq, şikayət və giley ifadə etmir. It's time for me to say goodbye now. It's getting late. Artıq sağ ol demə vaxtıdır. Çünki geçdir. It's time to learn English. İngilis dilini öyrənmək vaxtıdır. It's time to go. Getməyin vaxtıdır. Gördüyünüz kimi bu sözlərdən, bu ifadələrdən sonra subject, yəni mübtədamız yoxdur. Düsturu bir daha təkrarlayıram. It's time for you. It's time. Plus to plus verb. Bu bizim birinci düsturumuz. İkinci düsturumuza baxaq. It's high time, it's about time, it's time. Bunlardan sonra subject, you, insan adları, üstəgəl, fail, keçmiş sadə zamanda olmalıdır. Bir daha deyirəm. It's high time, it's about time, it's time. Plus subject, plus verb, past simple'da. Burada söhbət indiki zamandan gedir. Keçmiş zamanı bildirmir. Baxmayaraq ki, bu ifadələrdən sonra, mübtəda sonra past simple gəlir. Bu demək deyil ki, bu cümlə keçmiş zamanı bildirir. Söhbət indiki zamandan gedir. Bəs biz bu ifadələri nə zaman istifadə edək? Bir işin, hadisənin, yaxud bir kimsənin vaxtında olması gecikərsə, bu zaman biz qınaq şəkilli, kiləylənərək, şikayətlənərək biz bu ifadələri istifadə edirik. Məsələn, it's almost midnight. Demək olar ki, gecə yarıdır. It's high time we went home. Evə getməyin vaxtıdır. It's time we bought a new house. Yeni ev almaq vaxtıdır, zamanıdır. It's about time, it's high time. Bu iki ifadə, it's about time, it's high time ifadəsi, şikayəti, qınağı, giləyi bir balaca qüvvətləndirdikdə istifadə olunur. Məsələn, it's about time this road was completed. They have been working on it for months. Artıq vaxtdır ki, bu yolu düzəldirlər. Neçə vaxtdır, neçə aydır bu yolun üzərində işləyirlər. It's about time someone taught you a good lesson. Artıq bir kimsə sənə dərs verməyin vaxtıdır. Bu iki ifadədə it's about time, it's high time biraz qınağı, giləyi daha da qüvvətləndirir. It's time-a baxan. Gəlin indi həmin bu ifadələri cümlədə düzgün işlətməyə baxaq. Özümüzü yoxlayıq. Birinci cümləyə baxıram. It's time. Üstəgəl subject. Deməli, burada cavabımız olacaq went. İkinci cümləmizdə düstura baxaraq sınağı, testi işləməyə baxırıq. İkinci cümləmizdə It's time they. It's time üstəgəl subject. Testimiz düzdür. Qotab, keçmiş sadə. Üçüncü testimizdə It's time for me. For. For sözünü olanda yadımıza salaq ki, to üstəgəl verb olardı. Deməli, burada went yox, olacaq to go. Dördüncü testimiz It's time for you. Yenə də for you sözünü var. Deməli, burada olacaq to buy. Bu düzdür. Beşinci cümləmizdə It's time you. It's time plus subject.
Deməli, burada by yox, olmalıdır boat. Düstura baxsaq. 6-cı cümləmizdə it's time for you. For you. For varsa burada olacaq to eat. 7-ci cümləmizdə it's time, üstəgəl subject, had olmalıdır. Keçmiş sadə düzdür. It's time for us. For sözünü varsa olacaq burada to start düzdür. 9-cu testimizdə it's time we, it's time üstəgəl subject olacaq started düzdür. 10-cu testimizdə it's time subject olmalıdır read. Bu da bizim testimizin cavabları. Özümüzü yoxlayaq. Bunlardan savayı it is the first time ifadəsi də var. It is the first time deməkdir ki, birinci dəfədir, ilk dəfədir. Tərcüməsi də fərqli dobristlərdən. It is the first time gördükdə biz mütləq present perfect qoymalıyıq. Məsələn, it is the first time I have eaten in a Russian restaurant. İlk dəfədir ki, Rus restoranında yemək yedim. Əslində bunlara baxan, bu ifadələrə bənzər çox ifadələrimiz var. It's time to go plus verb. It's no use plus verb ing ilə. What if plus subject plus verb. What if someone sees me? Kimsə məni görsə nə olar? Həmin ifadələrimizlə yanaşı, yenə deyirəm, it is the first time ifadəsini yuxarıdakılarla qarışdırmayacaq. Çünki it is the first time-dan sonra mütləq present perfect gəlməlidir. Aşağıdakı testi özümüzü sınayaq, sərbəst olaraq. So, it's time to learn English. Let's get down to it. I hope you enjoyed the lesson. See you next time. Bye-bye.